Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Goranboyda avtomobil qəzasında xəsarət alanlardan biri dünyasını dəyişib. Report.un məlumatına görə, qəza nəticəsində 1976-cı il təvəllüdlü Ruhiyyə Allahverdiyeva aldığı xəsarətdən dünyasını dəyişib. Digər yaralı 1989-cu il təvəllüdlü Rafiq Rızayevin müalicəsi davam edir. Qeyd edək ki, avtoqəzada daha iki nəfər yüngül xəsarət alıb, faktla bağlı araşdırma aparılır.